İki ay öncə Azərbaycanın işğaldan azad olunan ərazilərinə səfər etdim. Buralara vurulan zərər məni şoka saldı. Bu sözləri Yerusalim Post qəzetinin siyasi şərhçisi Ariye Qud 1-ci Beynəlxalq Qarabağ İqtisadiyyat Forumu zamanı deyib. Onun sözlərinə görə Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı sanki ruh şəhərinə çevrilib. Mənə elə gəldi ki, bu şəhərə qara vəba gəlib. Erməni vandalizmi nəticəsində bu torpaqlarda bir ev, məktəb, bağça tikili belə qalmayıb. Şəhər yerlə bir edilib, dağıntıların miqyası dəhşətlidir. Səfər zamanı öz-özümdən soruşurdum, niyə ermənilər və işğalçı erməni ordusu belə bir vəhşiliyə əl atıb? Məsləhət görərdim ki, hər biriniz bu vandalizmi gedib öz gözlərinizlə görəsiniz, deyə o bildirib.